Bugün biz gastroskopi əməliyyatı icra elədik. Xəstəmizin 42 yaşı var idi. Bizə müraciət edildiyi zamanı şikayətləri qarnın alt hissəsində olan ağrılardan menorragiya dediyimiz bir əlaməti var idi. Hansı ki aybaş zamanı güclü qan axmaları olurdu. Xəstəyə həm ginekoloji müayinə apardıq, həm ultrason müayinəsi apardıq. Qan təhlilləri elədik və xəstədə məlum oldu ki, uşaqlıq boyunda 3 cm'lik enli əsaslı uşaqlıq boyun ön dodağına yapışmış polip və endometriyada 1 cm'lik polip aşkar olundu. Və müayinələrin nəticəsinə əsasən xəstəyə qərar aldıq ki, gastroskopiya müayinəsi aparılsın və uşaqlıq boyundan polipektomiya icra olunsun. Həm uşaqlıq boyunun polipektomiyası, həm endometriyadan gastrorezeksiya vasitəsilə polipin kəsilib çıxarılması əməliyyatı icra olundu. Əməliyyatımız uğurlu keçdi və xəstəmiz 2 saatdan sonra evə buraxılacaq.